Rəhman və Rəhim Allahın adı ilə. Salam dostlar, bugünkü bağlamamız bijuteriyalar rubrikasından dəst sırğa boyunbağı olmalıdır. Bu bizim üzüyümüz. Sırğa, bir de boyunbağı. Eğer hatırlayırsınızsa, ötən bağlamamızda da buna oxşar sırğalar var idi. Ve sırğa ve üzük. Ve həmin mal beğenildiğine göre ikinci sifarişimiz oldu bu satıcıdan. Və bunun fərqi bir dənə üzüyün artıq olmasındadır. Bu bizim iki ədəd sırğamız. Bu bizim üzüyümüz, eyni qaş, eyni dizayn. Sepimizə gəldikdə isə, boyunbağına gəldikdə isə burada biraz boyunbağının zənciri ilişib. Nəysə, bunu kamera arxası buradan çıxararam. Bu da həmin qaydadadır. Budur, zənciri boyunbağdan çıxartdım. Yəni, elə bir problem deyildi. Belə. Mal bəyənləsi maldır. Satıcı etibarlı satıcıdır. Mal tez gəldi, çatdı. Növbəti bağlamalarımızı qaçırmayın. Sağ olun, Allah amanında.